Salam əziz abituriyentlər, əziz tarix sevənlər. Hər birinizi xoş gördük. Uzun müddət idi ki, kanalımızda hər hansı bir video paylaşılmırdı ki, bunun da müəyyən səbəbləri vardı. Amma əminəm ki, bugün paylaşacağım video bir çoxlarınızın diqqətini cəlb edəcək. Videomuzda daha çox toxunmaq istədiyim bir neçə mövzu var ki, bu valideynlər eyni zamanda abituriyentlər tərəfindən ünvanlanan suallardır ki, bunlara da kompleks şəkildə buradan cavab vermək istədim. Deməli, daha çox abituriyentlər tərəfindən ünvanlanan bir sual var. Müəllim, tarix çox çətin fəndir, kifayət qədər geniş, əhatəli fəndir və bu fənni yadda saxlamaq bizim üçün çox qəlizdir. Necə edək ki, tarixi daha rahat yadda saxlayaq? Necə edək ki, oxuduqlarımız bir həftə, 10 gün, bir ay sonra unudulmasın? Mən sizə belə bir şey deyim ki, ümumiyyətlə, tarix digər fənlərlə müqayisədə daha çox təkrarı sevən fəndir. Yəni, daimi ki, gərək kitabla təmasda olasınız, daimi mövzuları təkrar edəsiniz. Mövzunu bir yox, bir neçə dəfə oxuyasınız. Daha sonra oxuduğunuz mövzuların bir neçə vəsaitdən testlərini işləməyə çalışın. Çünki bildiyiniz kimi işlədiyimiz testlər, mövzuların bizə, yaddaşımıza daha yaxşı qalmasında əsas vasitədir. Və onu da deyə bilərəm ki, testləri işləyən zaman bilmədiyiniz hər hansı bir sualı səhv cavablandırmayın. Ya ümumiyyətlə cavab yazmayın. Və yaxud da ki, kitaba açıb, həmin mövzuya baxıb, oradan düzgün cavabı yazmaq daha yaxşıdır. Nəinki səhv cavab vermək. Çünki istər-istəməz bu səhv cavab yaddaşımızda elə səhv olaraq da qalır. Amma kitabdan baxsaq, düzdür, kitaba baxırıq, amma hər halda bir sualın cavabını biz oradan öyrənmiş oluruq. Ona görə düşünürəm ki, kitaba baxmaq, demirəm testlərin hamısını işləyəndə, amma çətin vəziyyətə düşəndə, düşdüyünüz o vəziyyətdən çıxmaq üçün kitaba baxmaq mənə görə yanlış bir addım deyil. Daha da öyrənmiş olursunuz. Bundan əlavə, tarixin müəyyən kod sözlərlə, oxşar sözlərlə də yadınızda saxlamaq mümkündür. Məsələn, eradan əvvəl 327-ci ildə Böyük Midiya ərazisində Baryak üsyanı baş vermişdi. Niyə vurğulayıram Böyük Midiyanı? Çünki Makedoniya İskəndər tərəfindən Midiya ərazisi iki hissəyə bölünmüşdü. Keçmiş Midiya satraplığı, yəni Böyük Midiya, digər də Kiçik Midiya. İndi biz Baryak üsyanının Böyük Midiya ərazisində olduğunu biliriksə, B ilə yadımızda saxlamaq mümkün. Yəni, ikisi də böyük bu hərfindən başladığı üçün bunu yadda saxlamaq daha rahatdır. Və yaxud, bildiyimiz kimi, eradan əvvəl 9-cu əsrdə Manna dövləti yaranmışdı. Və Mannanın bəzi vilayətləri var idi ki, o vilayətlər Asura atla xərac göndərirdilər. Hansı vilayətlərdir bunlar? Gilzan, Gizilbunda, Zamua və Messi. Gilzan, Gizilbunda ikisi də G hərfindən başladığı üçün bunu yadda saxlamaq daha rahat. Zamuan da yadda saxlamaq rahatdır. Niyə? Çünki Mannan əsas vilayəti idi və ona Lullubbilər ölkəsi də deyirdilər. Çünki əvvəllər burada Lullubi tayfaları yaşamışdı. Gərək Messi, yəni düşünürəm ki, Messində tanımayan yoxdur. Dünyaca məşhur bir futbolçudur və bunu da Mannanın bir vilayəti olaraq yadımızda saxlasaq, həmin o 4 vilayətin adını da yadda saxlamaq daha rahat olar. Başqa bir nümunə göstərim. Məsələn, 20-ci əsrin əvvəlində Azərbaycan ərazisində müxtəlif partiya və təşkilatlar yaranmışdı. Ki, həmin o partiya təşkilatlardan biz difai, müsavat, müdafiə, Türkiyədən Mərkəziyyət Partiyası və başqalarının adını çəkə bilərik. Və bu partiya və təşkilatların bəziləri Gəncə şəhərində yaranmışdı. Necə yadımızda saxlayaq? Hansı partiya Gəncədə yaranmışdı? Qeyrət Partiyası, Müdafiə Partiyası və Türk Ədəmi Mərkəziyyət Partiyası. Bu üç partiya Gəncə şəhərində yaranmışdı və QMT, yəni kod sözlərlə aydın olar ki, artıq bu üç partiyanın yaranış mərkəzi Gəncə şəhəri olmuşdu. Yəni, belə bir şəkildə də tarixi yadda saxlamaq mümkündür. Əziz abituriyentlər, onu demək istəyirəm ki, yəni tarixi istəsəniz çox əyləncəli şəkildə və yaradıcı şəkildə öyrənmək, oxumaq mümkündür.